evdə Zirə komandası, daha doğrusu bu meydanda birinci dövrədə keçən görüşdə Zirənin 2-1 hesablı qələbəsi qeydə alınıb. İkinci dövrədə isə Zirə Sumqayıt maçı 2-2 hesablı yekunlaşdı. Ümumilikdə isə Sumqayıt çempionatda 5 oyundur ki, son 5 oyunda qələbə qazana bilməyib. Sonuncu dəfə Sumqayıt Zirəyə 2018-ci ilin sentyabr ayında qalib gəlib. Cəmaləddin Xoca Niyazov, hazırda topla olan Elvin Cəfər Quliyevdir. Cəfər Quliyev keçə bilmədi bu epizodda Rauf Hüseynlini. Yenə top ikisi Zirədən və indi Xoca Niyazov irəliyir. Ötürmə Cərmə meydançasına. Qapıya zərbə və hesab oyuyuy. Belə bir vəziyyət Peyman Babayi. Epizodun təkrarına fikir verin, baxırıq. Bəli, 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 bəli. Təbii ki, bu epizodda Rəhim Sadıqovun zərbəsi zamanı Peyman Babayi oyundan kənar vəziyyətdə idi artıq. Çox belə deyək, emosiyalarını bir qədər aşağı salaq, çünki qol olsaydı belə qeydə alınmayacaq. Məhz olmasında görək Cavid Hüseynov topu hara göndərəcək, ötürməsi nə dərəcədə yaxşı alınacaq, ötürmə gəlir qapı qarşısına, Skarlataki! Son anda topu boş qapıdan çıxardılar. Episodun təkrarına bir daha baxırıq, Skarlataki hava mübarizəsini uddu və fikir verirsiniz də, bax, bu epizodda topun xəttə-xəttdən keçdiyini deyilir Zirə futbolçuları. Tamam, yan xətt hakimi bu epizodda topun xətti keçmədiyini bilir. Təbii ki, belə də əsas məsuliyyət yan xətt hakimi üzərinə düşür. Bu da Zirə futbolçular tərəfindən yaradılıb. Topu boş qapıdan çıxardı Sumqayıtın futbolçusu Süleyman Əhmədov. Əmir Ağayev və burada indi təhlükəli hücum ola bilər. Elvin Cəfər Quliyev cərimə içində daxil oldu. Elvin, Elvin zərbə və gol! Ötürmə gözlənilən bir məqamda Elvin Cəfər Quliyev. İti bucaq altından endirdiyi zərbə ilə hesab açıq. Top buraxır. Epson təkrindən bir daha bax. Hər şey bax buradan başladı. Fikir verirsə, Əmir Ağayev topu buraxdı Elvin Cəfər Quliyev. Cəfər Quliyev daxil oldu cərmə meydançasına və Elvini və indi David Volkov qarşısı boşdur. Təhlükəli hücum Zirədən. Volkovun ötürməsi və gol! Oyundan kənar vəziyyət yoxdur və Ağabal Ramazanov. Volkovun, Volkov da meydan tərk etdi. Kün zərbəsi deyil, yoxdur burada. İsaev. Hələliksə biz. Ötən tur bir qol, bu tursa daha bir qol. Bu dəfə Zirənin heyətində. Qayda pozuntusu var. Və qırmızı vərəqə sarı ilki Muradova qırmızı. Qırmızı vərəqə artıq çıxıb. Rauf Hüseynli və eyni zamanda aha, əlbəyaxa Cavid Hüseynov yenə özünə əl qatıb. Cavid Hüseynov Peyman Babayinin üstündə hücum çəkdi. Və indi Orxan Əhmədov 4-cü hakimdə yaxınlaşır Namiq Bəkirovun yanına. Sadıqov, Cəfər Quliyev, ötürmə Əmir Ağayev, Əmir ötürmə qapı qarşısına və qol keçdi mi? Keçdi mi? Keçmədi deyir hakim. Görək, top xətti keçmişdi ya yox? Və yox, tam keçməmişdi. Və Sumqayıt nə qədər sürət artırmağa çalışırsa, Zirənin elə ki, bu sıx müdafiəsi yarmaqda çətinliyi çəkir. İndi Mehdi Şərifi istiqamətə ötürmə Sesay. Daha tez çatdı topa, Rəhim Sadıqov. Ötürmə Mehdi Şərifi istiqamətinə. Şərifi hakimin qərarı nə deyir burada hakim? Qapıdan zərbə, Mehdi Şərifiyə qarşı kobudluq yoxdur. Qapıdan zərbə. Heç Sumqayıtın futbolçusu özü də çox etirazını bildirmədi, hətta özünü bir qədər, demirəm açıq şəkildə, amma sanki yıxılmağa meyilliymiş kimi bir təəssürat yarandı. Rəhim Sadıqov, Süleyman Əhmədov, Xəyal Nəcəfov, Rəhim Sadıqov, ötürmə gəlir cərmə meydançasına Skarlatakinə müdaxiləsi var. Yenə Süleyman Əhmədov, amma Nicat topu ondan aldı. Cavid. Və Xəyal Nəcəfov top ələ keçirir. Sumqayıt hücumunu izləyək. Xəyal 3 rəqibi birdən keçdi və qol!
Qolun müəllifi Xəyal Nəcəfov. Baxın, 3 futbolçudan necə aralandı. Və sol ayağı ilə dəqiq zərbə endirməklə hesabı 2-1 edir Sumqayıt. Hesabda yenə önə keçir. Skarlatake, Sesai, yaxınlıqda Nicat Süleyman, o da var idi amma onların heç biri Xəyal Nəcəfova mane ola bilmədi. Qayda pozulur. Ağabala Ramazanov. Qırmızı. Qırmızı vərəqə. Bir daha baxırıq. Elnur Cəfər Quli virəliyirdi. Təbii Ağabala Ramazanov. Burada topa heç oynamaq niyyəti yox idi. Birbaşa rəqibin ayağına zərbə. 9 nəfərlə mübarizə aparır Ağabala Ramazanov. 68-ci dəqiqədə birbaşa qırmızı vərəqə aldı. 66-cı dəqiqədə isə Xəyal Nəcəfov. Hesabı 2-1 etmişdi. Yəni, dəqiqələrə baxdıqda bu hücum izləyə əvvəlcə qapıya zərbə indirilir. Rəhim Sadıqov top qapdan alı keçdi. 66-da Xəyal Nəcəfov Sumqayıt hesabı önə keçirdi. 68-də Ağabala qırmızı aldı. Episodun təkrarına bir daha baxaq. Rəhim Sadıqovun indirdiyi zərbə uzaqda olmasını istəyirsənsə bunu bir qədər aşağıdan et ki, külək daha az təsir etsin. Top mümkün qədər qapdan uzaqlaşdı. Xəyal Nəcəfov, Rəhim Sadıqov, Aleksey İsaev qapıya baxdı, zərbə indirdi Zoqoviç. Topu qəbul etdi, elə qapıya baxmaqla hiss olundu ki, zərbə haqqında düşünür, qarşısı da boş idi. İrəli ötürmə, Tellurum Təlimovun önə düşür. Anton George, Tellur, Tellur bir rəqibi keçdi, Tellurum Təlimov baxır, ötürməsini etdi, Ampuero, oyundan kənar vəziyyət var. Var, yan xətta hakim bayrağı havadadır. Alvaro Ampuero ötürmənin da oyundan kənar vəziyyətdə idi. Və salam, finalti səslənir, hörmət tamaşaçılar. Orxan Məmmədov görüşün bitdiyini bildirir və beləcə Sumqayıt zirə maçında Sumqayıt 2-1 hesabı ilə qalib gəlir. Elvin Cəfərquliyev hesabı açdı 13-cü dəqiqə. Ondan sonra Ağabala Ramazanov bərabərlik qolunu vurdu. Bura baxır, amma burada oyundan kənar vəziyyət yoxmuş kimi görünür. Ampuera ötürmənin də oyundan kənar vəziyyət sanki yox, yəni yoxmuş kimi göründü mənə.